Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətli və dəyərli izləyicilərimiz. ASTV xəbəri izləyirsiniz, əvvəlki anonslarımız var. Prezident İlham Əliyev Azərbaycana dövlət səfərinə gələn Qazaxıstan prezidenti Kasım-Jomart Tokayev ilə görüşdü. Azərbaycan-Qazaxıstan sənədlərinin imzalanması mərasimindən sonra iki ölkənin liderləri mətbuata bəyanatlarla çıxış etdilər. Ermənistan ordusunun sərhəddə növbəti təxribatı. Tovuz istiqamətində kəşfiyyat uçuşları edən kvadrokopteri zərərsizləşdirildi. Nəqliyyatın mobilliyi ilə bağlı hədəflər açıqlandı. Bakıda bunu əlbəttə ki, sürətlə etmək mümkün olmayacaq, amma biz hədəf olaraq göstəriciləri 41%-ə, yəni ictimai nəqliyyata, fərdi nəqliyyat vasitələrinə və taksilərdən 13%-ə alaraq ictimai nəqliyyata ötürülməsini nəzərə tutmuşuq. 2030-cu ilə qədər ictimai nəqliyyatdan istifadə edənlərin payı 90%-i ötəcək. Sərnişin və piyadaların hərəkəti rəqəmsallaşdırılacaq. Azərbaycanda xüsusi karantin rejiminin müddəti uzadıldı. İsveç rəsmən NATO-nun 32-ci üzvü oldu. Alyansın mənzil qərargahında bu ölkənin də bayrağı qaldırıldı. Ukrayna Rusiyanın Kursk vilayətini, Rusiya isə Odessa və Xarkovu vurdu. Həlak olan və dağıntılar var. İsrail ordusunun Əz-Zeytun rayonuna aviazərbələri yaşayış evinə tuş gəldi. 16 nəfər həlak oldu, çoxlu sayda insan yaralandı. Haiti-də silahlı qiyamçılar prezident sarayına hücum etdi. Avropa İttifaqının nümayəndələri və Almanya səfiri ölkəni tərk etdi. 11 ayın sultanıdır Ramazan. Allahın nəzdində olan ən bərəkətli ay sayılır. Bugündən müsəlmanların mübarək Ramazan ayı başladı. Azərbaycana dövlət səfərinə gələn Qazaxıstan Respublikasının prezidenti Kasım-Jomart Tokayevin bugün rəsmi qarşılanma mərasimi olub. Azərbaycan və Qazax xalqları arasında çox əsrlik qardaşlıq əlaqələrini Bakı və Astana rəsmi səviyyədə də inkişaf etdirə bilib. Hazırda iki ölkə arasında faydalı əməkdaşlıq və beynəlxalq arenada qarşılıqlı dəstəyə söykənən münasibətlər mövcuddur. Bugün siyasi, ticarət, iqtisadi, tranzit, nəqliyyat, enerji, kənd təsərrüfatı, mədəni, humanitar və digər sahələrdə əlaqələrin genişləndirilməsi istiqamətində sistemli iş həyata keçirilir. Bugün hər iki ölkənin, xüsusilə orta dəhlizin mühüm iştirakçıları kimi beynəlxalq əhəmiyyəti artır və tərəflər nəqliyyat sahəsindəki əməkdaşlığı yeni fazaya keçirir. Azərbaycanlılar və Qazaxlar eyni kökə, mədəniyyətə və ənənələrə malikdir. Din və dil də bu xalqları birləşdirir. İki ölkə liderinin davamlı qarşılıqlı səfərləri ölkələr arasında güclü strateji və müttəfiqlik əlaqələrinin qurulmasına hesablanıb. Tarix 11 mart 2024-cü il və Qazaxıstan prezidenti Tokayevin Azərbaycana növbəti dəfə dövlət səfəri baş tutur. Bu səfər çərçivəsində imzalanacaq növbəti mühüm sənədlər iki ölkə arasında normativ hüquqi bazanın genişlənməsinə hesablanıb.
Raul Paragat. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Qazaxıstan Respublikasının Prezidenti Kasım Jomart Tokayevi qarşıladı. Raul Paragat, soldan qarşılamaq üçün, qarovla, ol! Fəxri Qarovul dəstəsinin rəisi Qazaxıstan Prezidenti Kasım Jomart Tokayevə raport verdi. Cənab Qazaxıstan Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qarovul düzülür. Qarovul rəisi Polkovnik Leytenant Quliyev. Dövlət başçıları Fəxri Qarovul dəstəsinin qarşısından keçdilər. Salam əsker. Salam! Qazaxıstanın və Azərbaycanın dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Qazaxıstan prezidentinə, Qazaxıstan nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu. Fəxri Qarovul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan prezidenti İlham Əliyevin və Qazaxıstan prezidenti Kasım Jomart Tokayevin qarşısından keçdi.
Dövlət başçıları rəsmi foto çəkdirdilər. Bugün Azərbaycan Prezidenti İlham Əliyevin Qazaxıstan Prezidenti Kasım Jomart Tokayevlə məhdud tərkibdə görüşü olub. Azərbaycan Prezidenti İlham Əliyevin və Qazaxıstan Prezidenti Kasım Jomart Tokayevin iştirakı ilə Azərbaycanla Qazaxıstan Ali Dövlətlərarası Şuranın birinci iclası olub. Уважаемый Касым-Жомарт Кемелевич, уважаемые гости, дорогие друзья, еще раз от всего сердца приветствую вас в Азербайджане. Мы сейчас провели очень интересную беседу, обсудили очень много вопросов двусторонней повестки дня и региональной проблематики. И начинаем первое заседание Межгосударственного совета. Решение о создании Совета само по себе является историческим. Это еще раз подчеркивает высокий уровень наших отношений, является свидетельством того, что обе стороны настроены на укрепление потенциала взаимного сотрудничества. Мы считаем, что результаты визита и заседания Межгоссовета будут во многом определять будущую повестку дня наших отношений. Казахстан и Азербайджан – это два братские государства. На протяжении многих веков наши народы живут в мире, братстве, сотрудничестве, независимо от общественно-политических формаций. Ну а как два независимых государства уже более 30 лет активно взаимодействуют как в международных структурах, так и в двустороннем формате. Но в последнее время динамика наших взаимных визитов очень иллюстративна и говорит о том, что отношениям придан новый динамизм. Мы радуемся успехам Казахстана. Хотел бы поздравить вас и весь братский народ Казахстана с очень впечатляющими достижениями в социально-экономическом развитии, в инновационном развитии. Экономический рост и увеличение валового внутреннего продукта Казахстана говорит о правильной и выверенной экономической политике. Также полностью поддерживаем ваши реформы, направленные на модернизацию страны, на диверсификацию экономики, что во многом уже достигнуто. Мы сегодня подробно обсуждали вопросы региональной проблематики. Я информировал Касым-Жомарт Кемелевича о процессе мирных переговоров между Азербайджаном и Арменией и выразил надежду, что этот процесс закончится подписанием мирного договора и переворачиванием этой тяжелой и черной страницы нашей истории. Мы также подробно говорили о проектах, которые нас объединяют. Я выразил благодарность президенту Казахстана за братскую помощь в деле восстановления Карабаха, а именно Центр детского творчества имени Курмангазы в городе Физули является даром казахского народа, азербайджанскому народу и является инициативой президента Токаева. И завтра мы откроем этот центр, который будет также центром нашей дружбы. Мы благодарны за слова солидарности в деле восстановление суверенитета Азербайджана. И, конечно же, в Азербайджане, я думаю, все знают, что Казахстан наш надежный друг и союзник. Много тем сегодня у нас на повестке дня. Мы предоставим слово членам делегации, чтобы осветить вопросы транспортно-логистической сферы, энергетики,
цифровизации, гуманитарного сотрудничества. По всем направлениям работа идет успешно. Недавнее заседание межправкомиссии в Астане носило характер подготовки вашему государственному визиту. Мы очень серьезно готовились к этому визиту и с тем, чтобы наполнить его содержанием, и с тем, чтобы потом было легче контролировать реализацию. Думаю, что мы дадим соответствующие поручения и будем регулярно как бы информированы о том, как реализуются наши договоренности. Еще раз добро пожаловать, уважаемый Касым Жомарт Кемелевич. Очень рад вас снова видеть в Азербайджане. Благодарю вас, Ильхам Гейдароглу, за это вступительное слово с добрыми словами в адрес Казахстана. Хотел бы прежде всего выразить нашу сердечную признательность за проявленное гостеприимство и, пользуясь возможностью, вновь поздравить вас с более чем убедительной победой на президентских выборах. Эта победа является свидетельством высокого доверия и всенародной поддержки вашего стратегического курса. Вы являетесь общепризнанным лидером азербайджанского народа, и именно в этом качестве вас воспринимают на международной арене. Кроме того, мы, как вы правильно отметили, искренне радуемся исторической победе Азербайджана, восстановлением собственного суверенитета, что касается собственной территории. Она действительно, эта победа является исторической по своей сути и, безусловно, войдет в скрижали летописи Азербайджана, да и всемирной истории. Что касается казахско-азербайджанских отношений, то мы впервые проводим заседание Высшего межгосударственного совета. Это тоже, в общем-то, историческое событие. Только что мы провели детальное обсуждение буквально всех вопросов, связанных с нашим торгово-экономическим, инвестиционным сотрудничеством, взаимодействием на международной арене, и пришли к общим выводам. Это говорит о том, что Казахстан и Азербайджан в действительности являются стратегическими партнерами, государствами, союзниками. И в этом кроется очень важное понимание того, что происходит в нашем сотрудничестве. Перспективы очень хорошие, при том понимании, что правительство, естественно, будет заниматься реализацией договоренностей, которые будут достигнуты сегодня в форме подписанных документов, соглашений. Уровень сотрудничества и взаимодействия, контактов довольно высокий. Вот мы сегодня говорили о том, что предполагается или планируется ваше участие в саммите Шанхайской организации сотрудничества, в заседании консультативной встречи лидеров центральноазиатских государств. С моей стороны, я с большим ожиданием и благодарностью принимаю приглашение принять участие в неформальном саммите лидеров организации тюркских государств. Ну и, конечно же, саммит КОП-29 – это тоже большое историческое достижение в целом азербайджанского государства и его дипломатии. Саммит имеет первостепенное значение с точки зрения урегулирования существующих климатических проблем, да и глобального сотрудничества именно в этой сфере. И Баку, безусловно, справится с этой задачей. Мы принимали участие в саммите КОП-28 в Дубае, видели, что это действительно очень важный форум. Мы радуемся тому, что именно Баку был выбран в качестве места проведения такого важного глобального форума. Мы говорили о том, что и Казахстан, и Азербайджан, по сути, являются соседними государствами через Каспийское море. И это, естественно, добавляет особенную специфику в наши взаимоотношения. Товарооборот между Казахстаном и Азербайджаном с 2020 года увеличился в 5 раз. Конечно, абсолютные цифры, может быть, не столь впечатляющие. Здесь предстоит поработать, но сама динамика не может не вызывать положительные оценки.
Наши страны располагают значительным экономическим потенциалом, и я думаю, что следующие успехи не за горами. Действительно, спектр сотрудничества очень широкий. Мы сегодня об этом говорили, начиная с транспорта и логистики, и заканчивая вопросами цифровизации, уж не говоря о нефти и газе и прочее. Я удовлетворен тем, что мы успешно работаем на международной арене. Наши делегации, будь это Организация Объединенных Наций или другие международные организации, успешно взаимодействуют. Я думаю, что эта линия будет продолжена. Хотел бы отметить с положительной точки зрения побратимские отношения между священными городами Туркестан и Шуша, а также Уральском и Мегачевиром, Шымкентом и Гянджой. Вообще, в целом, я уделяю большое внимание культурным связям между нашими странами. Это крайне важно с точки зрения сближения народов. Знаковым для наших стран стало увековечение памяти и открытие улиц Ахмета Байтурсунова в городе Сумгаит. Мы благодарны. И Гейдар Алиева в Астане. В прошлом году в Азербайджане с большим успехом проведены Дни культуры. И, как вы отметили, мы завтра откроем в городе Физули Центр детского творчества имени Курмангазы. Это тоже будет символ нашего взаимодействия и сотрудничества. Больше, как говорится, добавить нечего, потому что мы уже действительно проговорили буквально все вопросы, которые существуют в повестке дня нашего сотрудничества. Предлагаю приступить к заседанию Мерджиса. Спасибо большое, Касым-Жомарт Кемелевич. У нас несколько вопросов на повестке дня. Вопросы развития торгово-экономического и инвестиционного сотрудничества, сотрудничество в нефтегазовой сфере, в области возобновляемых источников энергии, транспортно-логистической сфере, сотрудничество в сфере цифровых коммуникаций, а также в культурно-гуманитарной сфере. Bugün Azərbaycan Prezidenti İlham Əliyev və Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayev Çinin Siyan terminalından Bakının Abşeron stansiyasına konteyner qatarının gəlişi mərasimini video bağlantı ilə izləyiblər. Сегодня мы встречаем первый контейнерный поезд из казахстанско-китайского терминала в городе Сиянь. Расстояние до города Баку поезд преодолел за 11 дней. Прошу вашего внимания на видео. Konteyner qatarının Çinin Siyan şəhərində istismara verilmiş Qazaxıstana məxsus nəqliyyat logistika mərkəzi tərəfindən yola salınması orta dəhlizin bütün iştirakçıları üçün böyük əhəmiyyət kəsb edir. 61 konteynerdən ibarət qatar uzunluğu 7000 kilometr olan marşrutu 11 günə qət edib. Multimodal daşıma zamanı konteynerlər Qazaxıstan limanında yenidən yüklənərək Xəzər dənizi ilə Bakı Beynəlxalq Dəniz Ticarət Limanına, oradan isə Abşeron stansiyasına çatdırılıb. Orta dəhlizin inkişaf etdirilməsi və yeni yüklərin cəlb edilməsi baxımından bugünlərdə Çində fəaliyyətə başlamış Qazaxıstanın nəqliyyat logistika mərkəzi marşrut üzrə yük daşımaların həcminin əhəmiyyətli dərəcədə artırılmasına hədəflənib. İlkin razılaşmaya əsasən bu mərkəz vasitəsilə Azərbaycana ayda 10 konteyner qatarının yola salınması planlaşdırılır. Bununla yanaşı orta dəhlizin inkişafı üçün birbaşa istehlakçılara yönəlmiş rəqəmsal DTC platforması yaradılıb. Azərbaycan və Qazaxıstan dəmir yolları təqib və izləmə funksiyası vasitəsilə real vaxt rejimində marşrut boyunca yüklərin izlənməsi sisteminə inteqrasiya olunub. Vahid rəqəmsal ekosistemin yaradılması və inkişaf etdirilməsi orta dəhlizin şəffaflığını, cəlb ediciliyini yetdikcə artırır. Azərbaycan və Qazaxıstan dəmir yolları idarələrinin birgə səyləri sayəsində 2024-cü ildə yükdaşımaların həcminin əhəmiyyətli dərəcədə artırılması planlaşdırılır. Cari ilin yanvar-fevral aylarında Qazaxıstan dəmir yolları səhmdar cəmiyyəti ilə Azərbaycan dəmir yolları qapalı səhmdar cəmiyyəti arasında yükdaşımaların həcmi 2023-cü ilin eyni dövrü ilə müqayisədə 25% artaraq 539,5 min ton təşkil edib. Xatırladaq ki, əvvəllər Çindən orta dəhliz vasitəsilə yüklərin Qara dəniz limanlarına çatdırılması təxminən 53 gün çəkirdisə, hazırda bu müddət 18 gün təşkil edir.
Хочу поздравить транспортников с этим знаменательным событием. Сегодня в рамках государственного визита президента Казахстана в Азербайджан подробно обсуждались вопросы транспортно-логистического сектора. Те решения, которые приняты нами, по существу и способствовали тому, чтобы сегодня эта прекрасная церемония была осуществлена. Сегодня Казахстан и Азербайджан активно работают в деле укрепления взаимодействия по всем направлениям, включая транзитно-транспортную сферу, сферу, связанную с коннективностью. И в данном случае двустороннее сотрудничество является частью многостороннего сотрудничества в рамках реализации проекта как Транскаспийского транспортного маршрута, так и Срединного коридора. Планы, которые сегодня были обсуждены, позволят, чтобы железные дороги наших стран не простаивали, а такого рода контейнерные поезда стали бы обыденностью нашей жизни. Чем больше будет провезено грузов между нашими странами в разных направлениях, тем больше будет сотрудничество между нашими странами, тем больше Казахстан и Азербайджан будут играть роль в деле международных транспортных перевозок. Я еще раз поздравляю Казахстан, Азербайджан, а также наших партнеров в Китае с этим знаменательным событием. Как говорится, Катарын йолу ачылсын. Уважаемые коллеги, от всей души хотел бы поздравить вас всех с этим знаменательным событием большого значения. По сути дела, формируется каркас, транспортно-логистический каркас Евразийского континента. Я полагаю, что сегодняшнее мероприятие войдет в золотой страницы в историю взаимодействия и сотрудничества между Казахстаном и Азербайджаном. Казахстан и Азербайджан являются естественными стратегическими союзниками и партнерами во всех сферах сотрудничества. И, конечно же, в транспортно-логистической сфере. Мы сегодня во время переговоров говорили очень много именно об этой сфере, которая связывает не только наши страны, но и многие близлежащие государства. Пользуясь возможностью, хотел бы выразить признательность правительству Китайской Народной Республики за добрую волю и сотрудничество. Я присоединяюсь к словам уважаемого президента Азербайджана Ильхама Гидаровича Алиева. Ал жол болсын, сәтлік тілеймін. Azərbaycan Prezidenti İlham Əliyevin və Qazaxıstan Prezidenti Qasım Jomart Tokayevin iştirakı ilə Azərbaycan-Qazaxıstan sənədlərinin imzalanması mərasimi keçirilib. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov və Qazaxıstan Respublikasının Damu Sahibkarlığın İnkişafı Fondunun İdarə Heyətinin sədri Qavxar Buribayeva Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyi ilə Damu Sahibkarlığın İnkişafı Fondu Səhmdar Cəmiyyəti arasında anlaşma memorandumunu imzaladılar. Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov və Qazaxıstan Respublikasının prezidenti yanında Mərkəzi Kommunikasiyalar Xidmətinin direktoru Askar Umarov, Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi və Qazaxıstan Respublikasının prezidenti yanında Mərkəzi Kommunikasiyalar Xidməti Respublika Dövlət Müəssisəsi arasında əməkdaşlığa dair memorandumu imzaladılar.
Azərbaycan Respublikasının Dövlət Neft Şirkətinin Prezidenti Rövşən Nəcəb və Qazaxıstan Respublikasının Kazmunayqaz Milli Şirkətinin İdariyyətinin Sədri Maqzum Mirzəqaliyev Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə Kazmunayqaz Milli Şirkəti Səhimdar Cəmiyyəti arasında Qazaxıstan neftinin alqı-satqısı sayəsində strateji əməkdaşlıq haqqında memorandumu və Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə Kazmunayqaz Milli Şirkəti Səhimdar Cəmiyyəti arasında Qazaxıstan neftinin Azərbaycan Respublikası ərazisindən tranzit edilən həcmlərinin mərhələli artırılması haqqında sazişi imzaladılar. Azərbaycan İnvestisiya Holdinginin baş icraçı direktoru Ruslan Əlixanov və Samruq Kazina Səhimdar Cəmiyyətinin idarəyyətinin sədri Nurlan Jakupov Azərbaycan İnvestisiya Holdingi və Samruq Kazina Səhimdar Cəmiyyəti arasında strateji əməkdaşlıq sazişini imzaladılar. Azərbaycan Respublikasının Mədəniyyət Naziri Adil Kərimli və Qazaxıstan Respublikasının Mədəniyyət və İnformasiya Naziri Aida Balayeva, Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi və Qazaxıstan Respublikasının Mədəniyyət və İnformasiya Nazirliyi arasında 2024-2025-ci illər üçün tədbirlər planını imzaladılar. Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev və Qazaxıstan Respublikasının Rəqəmsal İnkişaf, İnnovasiya və Aerokosmik Sənaye Naziri Baqdat Musin, Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi və Qazaxıstan Respublikasının Rəqəmsal İnkişaf, İnnovasiyalar və Aerokosmik Sənaye Nazirliyi arasında kosmosun dinç məqsədlərlə tədqiq edilməsi və istifadəsi sayəsində anlaşma memorandumunu imzaladılar. Azərbaycan Respublikasının Elm və Təhsil Naziri Emin Əmrullayev və Qazaxıstan Respublikasının Elm və Ali Təhsil Naziri Sayasat Nurbek 3 aprel 2017-ci il tarixli Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi ilə Qazaxıstan Respublikasının Elm və Ali Təhsil Nazirliyi arasında təhsil sahəsində əməkdaşlıq haqqında sazişə dəyişikliklər edilməsi haqqında protokolu imzaladılar. Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev və Qazaxıstan Respublikasının Nəqliyyat Naziri Marat Qarabayev Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Qazaxıstan Respublikasının Nəqliyyat Nazirliyi arasında dəniz gəmilərinin heyətinin ixtisas diplomlarının qarşılıqlı tanınması haqqında sazişi imzaladılar. Azərbaycan Prezidenti İlham Əliyev və Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayev Azərbaycan Respublikasının və Qazaxıstan Respublikasının Ali Dövlətlər Arası Şurasının birinci iclasının qərarını imzaladılar. Azərbaycan Prezidenti İlham Əliyev və Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayev mətbuata bəyanatlarla çıxış ediblər. Уважаемый Касым-Жомарт Кемелевич, уважаемые гости, дамы и господа, для нас большая честь принимать нашего дорогого гостя, президента Казахстана, с государственным визитом. Добро пожаловать, Касым-Жомарт Кемелевич. Сегодня мы провели обстоятельные дискуссии по поводу того, что было уже сделано в деле укрепления нашего взаимодействия, а также обсудили подробно наши будущие планы. Мы придаем исключительно большое значение государственному визиту президента Казахстана, нашей братской страны, нашего стратегического партнера и союзника. Динамика
наших отношений очень легко прослеживается в хронологии наших взаимных визитов. За последние полтора года я четырежды посещал Казахстан, а также за это же время третий раз президент Казахстана посещает нашу страну. И сегодня также мы в рамках обмена мнениями договорились о предстоящих визитах до конца этого года. То есть сам факт такого динамичного взаимодействия говорит сам за себя. Мы не только обсуждаем важные вопросы двустороннего взаимодействия, но также и касаемся вопросов региональной проблематики, вопросов, связанных с системой безопасности в нашем регионе. Хотел бы в первую очередь еще раз выразить благодарность Касым-Жомарту Кемелевичу за его инициативу о строительстве в освобожденном от оккупации городе Физули Центра детского творчества имени Курмангазы. Это решение лично президента, и от этого решения до реализации этого проекта прошло совсем немного времени, и завтра мы вместе открываем этот центр. Наряду с тем, что там будут проходить обучение дети бывших вынужденных переселенцев, это также будет центром нашей дружбы, нашего братства. Это братская помощь Казахстана Азербайджану, это дар Казахстана Азербайджану и поддержка в деле восстановления освобожденных территорий. Также мы благодарны Казахстану за постоянную поддержку Азербайджана в деле восстановления своего суверенитета и территориальной целостности. Мы сегодня подробно обсуждали вопросы нормализации отношений между Азербайджаном и Арменией. Я проинформировал моего коллегу о нынешнем этапе переговорного процесса и о перспективах выхода на подписание мирного соглашения. Азербайджан в этом заинтересован, и по существу именно Азербайджан был инициатором самого начала процесса переговоров по мирному договору. Наряду с этим также мы обсуждали другие вопросы взаимодействия, в том числе наша совместная деятельность в международных структурах, в первую очередь в ООН и Организации Тюркских государств. Мы едины в мнении, что необходимо и дальше укреплять взаимодействие в рамках Организации Тюркских государств, поскольку это организация, объединяющая близкие, дружественные, родственные страны, а также имеющая очень большой потенциал, самое главное, потенциал роста. Что касается двусторонней повестки дня, сегодня в рамках первого заседания Высшего Межгосударственного Совета были подробно обсуждены различные аспекты нашего взаимодействия. Сфера торгово-экономического взаимодействия имеет потенциал к росту. Подробно была обсуждена проблематика транзитно-транспортного сектора, и мы приняли участие в символическом приветствии контейнерного поезда, который проделал путь из Китайской Народной Республики через Казахстан в Азербайджан, что является еще одним символом того, что Транскаспийский транспортный коридор – это уже реальность, которая сама по себе будет во многом определять уровень регионального сотрудничества, потому что невозможно без хороших отношений с соседями стать транзитной страной. И в данном случае и Казахстан, и Азербайджан в этом направлении демонстрируют приверженность к региональному сотрудничеству, укреплению своих отношений с соседями. Ну и как мы обменивались с Касым-Жомарт Кемелевичем сегодня мнениями, мы также являемся соседями. Нас разделяет только Каспий, но сегодня это не является преградой, наоборот, Каспий является мостом не только между нашими странами, но и между многими странами, потому что транскаспийский транспортный маршрут сегодня раскрывает полностью свой потенциал. Были выслушаны подробные доклады
членов правительства по многим направлениям. И результаты взаимодействия и совместной деятельности, а самое главное, будущие наши планы, на самом деле впечатляют. Также подробно была проанализирована ситуация с сотрудничеством в нефтегазовой сфере, намечены новые конкретные проекты. Мы обсудили вопросы подготовки к климатической конференции КОП-29, и мы предложили нашим казахстанским братьям сотрудничество в рамках подготовки и проведения этой важнейшей международной конференции. Обсуждены были вопросы, связанные с гуманитарным сотрудничеством. То есть каждое направление – это огромный пласт. И уже, когда мы слушали доклады членов правительства, воочию убеждались о том, сколько уже было сделано. И Дни культуры, и различные мероприятия, чествование выдающихся представителей наших народов, практическая реализация проектов транспортного, энергетического сотрудничества, перспектива сотрудничества в сфере зеленой энергии. Мы идем параллельным курсом. И сегодня также в рамках дискуссии констатировали, что нынешняя геополитическая ситуация, которая по существу выдвинула транскаспийский транспортный маршрут на авансцену, я бы сказал, мирового транспортно-логистического спектра, имеет прочную базу, потому что и в Казахстане, и в Азербайджане в эту сферу в предыдущие годы вкладывались большие инвестиции. Мы, несмотря на то, что обладаем большими природными ресурсами, стремились и добились того, что наша транспортная инфраструктура сегодня полностью соответствует международным стандартам. И в Казахстане, и в Азербайджане реализованы крупномасштабные транспортные проекты, будь то железные дороги, аэропорты, автотрассы, морские порты. И все это сегодня востребовано как никогда ранее. И еще раз это убеждает нас всех в том, что все надо делать вовремя. И видеть чуть-чуть дальше той обозримой перспективы, которая видна невооруженным взглядом. И только тогда можно добиваться успеха. Поэтому, если бы мы начали сегодня инвестировать в транспортную инфраструктуру, наверное, нам понадобилось бы лет 10 для того, чтобы иметь сегодня тот потенциал. Но сегодня на этом фундаменте мы планируем расширение наших транспортно-транзитных возможностей, будь то порты, железные дороги, и создание синергии, создание единого транспортного комплекса, который в том числе будет поддержан и проектами, связанными с цифровизацией. И тут тоже мы идем параллельным курсом. И в Казахстане, и в Азербайджане этой сфере уделяется очень большое внимание. Я поздравил моего коллегу с впечатляющими достижениями Казахстана в социально-экономическом развитии, устойчивом росте экономики, повышении постоянном повышении авторитета Казахстана в международных делах. Это для нас очень важно, вызывает чувство гордости за братский народ, что сегодня Казахстан на международной арене страна, заслуженно пользующаяся очень большим авторитетом, в результате мудрой политики, в результате правильно выбранной стратегии и четких выверенных шагов, направленных на развитие государства, а также на взаимодействие на международной арене. Мы этому искренне радуемся. Каждый раз, посещая Казахстан, видишь преобразование. Я сказал Касым-Жомарт Кемелевичу, что создание современного красивого мегаполиса Астана – это редкий пример в мировой истории. И то, как каждый мой приезд, а я, как уже сказал, 4 раза был за 1,5 года, я вижу развитие, это все отражает те реформы, которые президент Токаев осуществляет во благо
своего народа, своего государства и на радость своим друзьям. Мы искренне стремимся наполнить еще большим содержанием наши отношения. Государственный визит – это самый высокий уровень демонстрации отношений. И мы стремились в рамках подготовки к визиту наполнить его серьезным содержанием. Была проведена межправкомиссия накануне в Астане. Были подготовлены документы, только часть документов подписана в присутствии делегации, другие подписываются в рабочем порядке. Повестка дня, на самом деле, очень обширная, самое главное, нацелена на конкретный результат. Я еще раз хочу выразить благодарность президенту Казахстана за то, что он принял мое приглашение и посещает Азербайджан. Как я уже сказал, мы договорились о новых встречах в ближайшее время и до конца года, с тем, чтобы постоянно поддерживать этот диалог и постоянно давать импульсы всем членам команды для того, чтобы все, что мы решили и подписали, все было реализовано. Еще раз добро пожаловать. Благодарю вас. Благодарю вас, уважаемый Ильхан Гидарович, за проявленное гостеприимство. Мы буквально с первых минут на священной азербайджанской земле почувствовали на себе это теплое отношение наших хозяев. Данный государственный визит является чрезвычайно важным с точки зрения дальнейшего развития сотрудничества между нашими государствами. Вы можете видеть, меня сопровождает очень большая делегация. Это говорит о том, что мы тщательно готовились ко всем аспектам этого важного мероприятия, государственного визита в братский Азербайджан. Я с самого начала хотел бы дать оценку своему визиту. Действительно, визит завершился полным успехом. Сегодня мы присутствовали при подписании соответствующих документов, соглашений, но самое главное – то, что, как мы договорились, усилия правительств и других профильных ведомств будут направлены на полную реализацию всех договоренностей, которые были достигнуты в ходе встречи на высшем уровне. Пользуясь возможностью, я уже сделал это перед первым заседанием Межгоссовета, тем не менее, хотел бы еще раз поздравить вас, уважаемый Ильхан Гидарович, с более чем убедительной победой на президентских выборах. Это говорит о полной поддержке вашего стратегического курса со стороны азербайджанского народа. И у меня нет никаких сомнений в том, что последующее руководство этой очень важной страной будет отмечено большими успехами во всех сферах, будь это политика или экономика. Азербайджан достиг под вашим авторитетным руководством большой исторической победы. Это восстановление государственного суверенитета. Народ Казахстана проявлял в этой связи большую радость. У нас состоялись переговоры на эту тему. Я направил свое приветственное послание вам. Я думаю, что это закономерный итог всех ваших усилий, которые были направлены в течение многих лет на восстановление государственного суверенитета и в конечном счете на восстановление исторической правды. Еще один успех я хотел бы отметить – это проведение глобального климатического саммита. Тот факт, что именно в Баку проводится столь важное мероприятие, говорит о многом, прежде всего о признании успехов в социально-экономическом развитии вашей страны, а также успехов на международной арене. Действительно, авторитет Азербайджана неуклонно растет, и будь это экономика или международная политика. И, конечно же, Казахстан поддерживает проведение КОП-29 на соответствующем уровне и предпримет соответствующие усилия
для того, чтобы эта конечная цель была достигнута. Во всяком случае, я планирую лично по вашему приглашению принять участие в данном мероприятии. Действительно, в самое последнее время контакты на высшем уровне участились, и это очень положительный момент. И этот год не станет исключением. Мы ждем вас как минимум дважды в Казахстане для участия в мероприятиях высокого международного уровня. И я сам планирую приехать еще раз в Азербайджан для того, чтобы принять участие в неформальном саммите лидеров тюркских государств. Думаю, что эти контакты очень полезны для укрепления стратегического партнерства и даже союзничества между Казахстаном и Азербайджаном. Когда мы говорим о стратегическом партнерстве, это не просто красивая фраза или дипломатическая вежливость. На самом деле, сама суть нашего сотрудничества говорит о стратегическом характере нашего взаимодействия. Сегодня были обсуждены в ходе первого заседания Межгоссовета столь важные вопросы, что действительно впору каждый раз говорить о стратегической направленности этих вопросов по мере их реализации, по мере притворения в жизнь намеченных планов. Что касается транспортно-логистической сферы, мы сегодня говорили о том, что помимо ресурсов, сейчас во всем мире обостряется борьба за доступ именно к транспортно-логистическим возможностям. Это стратегическая сфера. Отрадно, что и Казахстан, и Азербайджан здесь тесно взаимодействуют, как естественные партнеры. И сегодняшняя церемония железнодорожного маршрута от порта Сиань по территории Казахстана в Азербайджан о многом говорит. Это действительно очень важное мероприятие, и оно состоялось в ходе моего государственного визита. Я этому рад. Мы говорили о том, чтобы прилагать совместные усилия в области цифровизации, создания искусственного интеллекта, строительства оптиковолоконной связи по дну Каспия. Это уникальные проекты. Думаю, что успехи не за горами. Хотел бы особо отметить и культурно-гуманитарную составляющую нашего стратегического партнерства. Это очень важно с точки зрения сближения наших народов. Мы признательны азербайджанской стороне за теплый прием и созданные необходимые условия для проведения на высшем, можно сказать так, на высшем уровне Дней культуры Казахстана. И мы ждем, с нетерпением ждем мастеров азербайджанской культуры у нас в стране, и успех этого мероприятия не вызывает никакого сомнения, потому что интерес к азербайджанской культуре сохраняется постоянно, и надо прямо сказать, что народ Казахстана соскучился по вашей культуре и будет с нетерпением и с большими ожиданиями принимать мастеров азербайджанской культуры. Хотел бы также особо отметить наше взаимодействие в очень важных международных организациях. Это Организация Объединенных Наций, Организация Тюркских Государств, ОБСЕ, СВМДА, СПЕКА, СНГ. Я думаю, что это очень большой спектр международного взаимодействия, и данное международное сотрудничество будет иметь продолжение. Это тоже очень важно, если мы говорим о стратегическом партнерстве. Еще раз благодарю уважаемого президента Ильхама Гидаровича Алиева за проявленное гостеприимство. Мы чувствуем себя очень комфортно на вашей земле, с большим интересом и ожиданиями прибыли по вашему приглашению в прекрасный город Баку. И сейчас, естественно, по возвращении в Казахстан незамедлительно приступим к тому, чтобы принять соответствующие решения и приложить необходимые усилия для реализации всех достигнутых договоренностей. Благодарю.
Bugün Bakıda Gülistan Sarayında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin adından Qazaxıstan Respublikasının Prezidenti Qasım Jomart Tokayevin şərəfinə dövlət ziyafəti verilib. Ziyafətdə Azərbaycanın və Qazaxıstanın musiqi əsərlərindən ibarət konsert proqramı təqdim olunub. Prezident İlham Əliyevə təbrik məktubları gəlməkdə davam edir. Zambiya Respublikasının Prezidenti Hakainde Hichilema və Laos Xalq Demokratik Respublikasının Prezidenti, Laos Xalq İnqilab Partiyası Mərkəzi Komitəsinin Başkatibi Tonglun Sisulit yenidən Azərbaycan Prezidenti seçilməsi münasibətlə dövlət başçısına təbrik ünvanlayıblar. Ermənistan ordusunun sərhəddə növbəti təxribatı. Tovuz istiqamətində kəşfiyyat uçuşları edən kvadrokopter zərərsizləşdirildi. Ölkəmizdə dövlət səfərində olan Qazaxıstan Prezidenti Qasım Jomart Tokayev Fəxri Xiyabanda xalqımızın ümummilli lideri Heydər Əliyevin məzarını ziyarət edib. Ali Qonaq, görkəmli oftalmoloq alim, akademik Zərifə Əliyevanın da xatirəsini anıb. Daha sonra Qasım Jomart Tokayev Şəhidlər Xiyabanında Azərbaycanın ərazi bütövlüyü və suverenliyi uğrunda canlarından keçən qəhrəman vətən övladlarının məzarlarını ziyarət edib. Əbədi məşəl kompleksi önünə əklil qoyulub. Azərbaycanda dövlət səfərində olan Qazaxıstan Respublikasının Prezidenti Qasım Jomart Tokayev Milli Məclisdə olub. Qazaxıstan Prezidenti Milli Məclisin iclas zalı ilə tanış oldu. Prezident İlham Əliyevlə keçirilən görüşlərin və aparılan danışıqların ölkəmizdə böyük diqqətlə izlənildiyini deyən spiker sahibi Qafarova vurğuladı ki, bu səfər xalqlarımız arasında dostluq və qardaşlığın növbəti təzahürüdür və ölkələrimiz arasında əlaqələrin daha da möhkəmlənməsinə və genişlənməsinə öz töhfəsini verəcək. Ümumi mədəni, mənəvi bağlarla bir-birinə bağlıdır. Ölkələrimiz müstəqilliyi əldə etdikdən sonra hər gün genişlənən, artıq strateji tərəfdaşlıq və müttəfiqlik səviyyəsinə yüksələn əlaqələrimiz də məhz bu möhkəm təməl üzərində qurulub. Beynəlxalq təşkilatlarda qarşılıqlı fəaliyyətin əhəmiyyətinin vurğulandığı görüşdə dünyada bir sıra neqativ proseslərin də müşahidə olunduğu diqqətə çatdırıldı. Bildirildi ki, ikili standartlar islamofobiya kimi meyillər narahatlıq doğurur. Belə bir şəraitdə iki tərəfli əməkdaşlıq əlaqələrimiz daha böyük əhəmiyyət kəsb edir. Azərbaycana səfərindən və Milli Məclisdə olmaqdan məmnunluğunu bildirən Qazaxıstan Prezidenti ölkələrimizin strateji tərəfdaş və müttəfiq ölkələr olduğunu vurğuladı. Azərbaycanın regionda artan rolunu diqqətə çatdıran Prezident Tokayev ölkəsinin bütün sahələrdə Azərbaycanla əməkdaşlıqda maraqlı olduğunu dedi. Bildirildi ki, hər iki ölkənin qanunvericilik orqanlarında dostluq qrupları var və deputatlarımızın qarşılıqlı səfərləri, nüfuzlu beynəlxalq parlament təşkilatlarında mütəmadi görüşləri iki tərəfli əlaqələrin inkişafına töhfə verir. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparıldı. Nuray Mustafa, Elçin Tağıyev, ASTV Xəbər.
Bugün saat 12:10'da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Tovuz rayonunun Əsrik yaşayış məntəqəsi istiqamətindəki mövqələri üzərində kvadrokopter vasitəsilə kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərib. Bölmələrimizin sayıqlığı nəticəsində aşkar olunan pilotsuz uçuş aparatı xüsusi texniki vasitələrlə zərərsizləşdirilib. Məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycanda havanın çirklənməsinin 80% avtomobillərin payına düşür. Bunun aradan qaldırılması üçün yeni layihələr reallaşdırılır. Hətta bəzi küçələrə şəxsi avtomobillərin girişinə məhdudiyyətlər də tətbiq edilib. Deməli, bir sözlə, Bakı piyadalaşır. Paytaxt nəqliyyatı ilə bağlı bu və digər məsələlər barədə Milli Məclisdə keçirilən ictimai dinləmədə danışılıb. Sabahdan Bakı metropoliteninin 28 may stansiyasının qarşısına şəxsi avtomobillərinin girişi bağlanacaq. Səbəb isə stansiyanın ətrafında hərəkət edən avtomobillərin digər küçələrdə də sıxlıq yaratması. Eyni zamanda burada piyadaların rahat hərəkətinə maniə olmasıdır. Bir zamanlar avtomobillər üçün şərait yaratdıq, yollar çəkdik. Bu dünyada da belə bir proses getdi. Və sonra baxdıq ki, ciddi problemlər yaradır. Yol qəzaların sayı artır, piyadalar üçün yol qalmır, hərəkət etmək çətinləşir və ətraf mühiti çirkləndirir. Buna görə də paytaxtda nəqliyyatın mobilliyi ilə bağlı yeni hədəflər müəyyənləşib. Belə ki, 2030-cu ilə qədər Bakıda səfərlərin 30-40%-nin şəxsi minik avtomobilləri, qalanının isə ictimai nəqliyyatla reallaşdırılması hədəflənir. Ümumilikdə isə ictimai nəqliyyatdan istifadə edənlərinin payının 90%-ə çatdırılması planlaşdırılır. Bakı şəhərində bir ilə ərzində təxminən 2 milyard səfər həyata keçirilir. Bu səfərlərin keçirilmə modallığı ondan ibarətdir ki, bu səfərlərin 52%-i fərdi nəqliyyat və taksi ilə həyata keçirilir. Bakıda bunu əlbəttə ki, sürətlə etmək mümkün olmayacaq, amma biz hədəf olaraq göstəriciləri 41%-ə, yəni ictimai nəqliyyata, fərdi nəqliyyat vasitələrindən və taksilərdən 13%-ə alaraq ictimai nəqliyyata ötürülməsini nəzərə tutmuşuq. Sakinlərin və əhalinin ictimai nəqliyyata üstünlük verməsi üçün şəhərdə 2500-dən çox avtobus olmalıdır. Hazırda bu say 2000-dir. Onların da yarısı tələblərə cavab vermir. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Hümmətov Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsində keçirilən ictimai dinləmədə bu fikirləri səsləndirdi. O da bildirildi ki, bu il Bakıya 100 ədəd elektrik mühərrikli avtobusun gətirilməsi nəzərdə tutulub. Əhalinin ictimai nəqliyyatı olan tələbatını ödəmək üçün metropolitenə bu il 35 qatarın gətirilməsi gözlənilir. Nazir müavini avtobus zolaqları ilə bağlı iş getdiyini də vurğuladı. Paytaxtda sıxlığa əsas səbəb kimi görünən taksilərin sayının azaldılması istiqamətində də ciddi işlər aparılır. Bu, eyni anda bütün sürücülərin, deyək ki, 40 minə yaxın insanın işsiz qalması demək deyil. Çünki ictimai nəqliyyatda sürücü çatışmazlığımız var, çox ciddi şəkildə. İctimai nəqliyyat sahəsində fəaliyyət göstərən özəl sektora güzəşlər tətbiq etməklə bu sahəyə maraq artırmaq mümkündür. Bunlar həm subsidiya formasında, həm vergilərdə güzəşlərin tətbiq edilməsi, eyni zamanda infrastruktur olaraq dəstəklənməsi, o eləcə də az faizli kreditlərə çıxış imkanı artırması formasında ola bilər. İnkişaf etmiş ölkələrdə özəl sektor, xüsusən də ictimai nəqliyyatı iştirak edən zaman, investisiya qoyuluşu həyata keçirən zaman bir tərəfdən dövlət tərəfindən subsidiya ilə təmin olunur, digər tərəfdən isə bu həm də onlara daha aşağı faizli vergilərin ödənilməsinə imkan yaradır. Dinləmədə Azərbaycana metrobusların gətirilməsi, metro şəbəkəsinin, habelə dəmir yolu xətlərinin genişləndirilməsi, bəzi əsas yollarda infrastrukturun dəyişdirilməsi, pulsuz və güzəşli parklanma yerlərinin yaradılması ilə bağlı da müzakirələr aparıldı. Əntiqə Fərəcova, Nuran Ələkbərli, ASTV Xəbər. Azərbaycanda xüsusi karantin rejiminin müddəti uzadılıb. Baş nazir Əli Əsədovun imzaladığı qərara əsasən xüsusi karantin rejiminin müddəti iyulun 1-i saat 06:00-dək uzadılıb və onu da xatırladaq ki, bu müddət 2 aprelə kimi nəzərdən tutulmuşdu. İsveç rəsmən NATO-nun 32-ci üzvü oldu. Alyansın mənzil qərargahında bu ölkənin də bayrağı qaldırıldı.
Qarabağdan qaçıb İrəvana sığınan separatçıların tör-töküntüləri son zamanlar yenidən fəallaşıblar. Qarabağa qayıtmaq arzusu ilə yaşayan və bununla bağlı qərbdən dəstək alan separatçılar onu unudurlar ki, Azərbaycan onların Xankəndində qondarma parlamentləri üçün qanunsuz tikdikləri, separatizmi simvolizə edən binalarını da artıq söküb. Ermənistanı silahlandırmağa çalışan Qərb isə yanlış və təhlükəli addımlar atmaqla maraqları naminə regionda yeni münaqişə yaratmağa çalışır. Amma unutmasınlar ki, nə zaman, nə də məkan əvvəlki deyil. Qarabağdan qaçıb İrəvana sığına erməni separatçı rejimin tör-töküntüləri yenidən baş qaldırmağa çalışır. Keçmiş separatçı qurumun dırnaqarası spikeri Artur Tovmasyan ötən ay İrəvanda tədbirdə çıxış edərkən yenidən fəaliyyət göstərəcəklərini bildirmişdi. Məlum olur ki, onlar koordinasiya olunmaq üçün özlərinə yeni bir qondarma komitə də yaradıblar. Məqsədləri ideyalarını beynəlxalq platformalara daşımaqdır. Ermənistan münbit şəraitin yaranacağına ümid edir və bu istiqamətdə Ermənistana kənardan vədlər də verilməkdədir, Azərbaycana qarşı revanşa həvəsləndirilməkdədir və separatizmin Ermənistan ərazisində hələ də aktual olaraq qalması gələcəkdə onlardan Azərbaycana qarşı istifadə olunacağı haqqında təsəvvürləri daha da möhkəmləndirir. Separatçıların yenidən baş qaldırması riyakar Paşinyan hakimiyyətinin və Fransanın da marağındadır. Çünki proseslər hakimiyyətin və qərbin dəstəyi ilə açıq şəkildə cərəyan edir. Nəzərə alınmalıdır ki, hələ separatçıların qanunsuz əməllərinə Ermənistan hakimiyyəti və erməni diaspora külli miqdarda maliyyə vəsaiti ayırır. Hətta bir müddət əvvəl separatçılarla hakimiyyət arasında 800 milyon dollarlıq maliyyə qarşıdurması yaranmışdı. Paşinyan hakimiyyəti onlara müəyyən bir qaçqın statusu dırnaqarası verməklə çalışırdılar ki, bunları bir qaçqın kimi qərb dairələrinə çatdırsınlar və qərb dairələri də buna müvafiq ayırmalar, yəni vəsaitlər ayırsın. Bunların hissəsi baş tutmadı. Bunlar buna baxmayaraq yenə də öz qondarma qurumlarını yenidən bərpa edərək Ermənistanda bir sıra aksiyalar keçirməyə çalışdılar. Təbii ki, bu da heç Paşinyan hakimiyyətinin özü üçün də hər hansı bir xeyir gətirən məsələ deyil. Ermənistanda atılan addımlar Qərblə razılaşdırıldığı üçün regionla bağlı qarşıdurma planlarının arxasında da onların imzası dayanır. Adında sülh daşıyan Avropa Sülh Fondu son zamanlar Cənubi Qafqaz regionuna münasibətdə açıq-aşkar qızışdırıcı mövqe sərgiləyir. Qapılarını Ermənistanın üzünə açan fond İrəvan üzərində təhlükəli oynamaqla bölgəni yenidən alovlandırmaq istəyir. Bir müddət əvvəl BMT Təhlükəsizlik Şurası iclasında Avropa Sülh Fondunun əməlləri ifşa olunaraq adının müharibə fonduna dəyişdirilməsi təklif edilmişdi. Təbii ki, Azərbaycan müharibə münaqişə missiyasını daşıyan bu fondun atdığı addımları, Ermənistana göndərilən silahları, Avropa İttifaqının sərgilədiyi ermənipərəst mövqeyi diqqətdən qaçırmır və danışıqlar prosesində nəzərə alacaq. Südabə Cahangirli, David Nuraşvili, Nübar Rızayeva, Günay Bünyazadə, ASTV Xəbər. Həmasın 4-cü şəxsi öldürülüb. İsrailin başnaziri Benyamin Netanyahu bu barədə video bəyanatında bildirib. Netanyahu tezliklə Həmasın digər yüksək səviyyəli komandirlərinə də sıranın çatacağını söz verir. Biz tam qələbəyə doğru gedirik. Bu qələbəyə gedən yolda artıq Həmasın 4-cü şəxsini aradan qaldırdıq. 3, 2 və 1 yoldadır. Onların hamısı ölü adamlardır. Qəzzada hərbi əməliyyatlar davam etdikcə, mülki əhali arasında itkilər də durmadan artır. Fələstinin Vafa agentliyinin məlumatına görə, İsrail ordusunun Əz-Zeytun rayonunda yaşayış evinə aviazərbələri nəticəsində əksəriyyəti qadın və uşaqlar olmaqla 16 nəfər həlak olub, onlarla sakin yaralanıb. Ümumilikdə son 24 saat ərzində İsrail ordusunun hücumları nəticəsində 67 fələstinli həlak olub, 100-dən çox adam yaralanıb. Qəzza Səhiyyə Nazirliyinin məlumatına görə, müharibə başlayandan həlak olan fələstinlilərin sayı 31 mini, yaralıların sayı 72 mini ötür. Və bu arada BMT-nin baş katibi Antonio Guterres müsəlmanların müqəddəs hesab etdiyi Ramazan ayı ərzində Qəzza zolağı və Sudanda atəşkəsə çağırış edib. Today marks the start of the holy month of Ramadan.
Bugün bütün dünya müsəlmanlarının sülh, barışıq və həmrəli dəyərlərinin qeyd etdiyi və yaydığı bir dövr olan müqəddəs Ramazan ayının başlanğıcıdır. Ramazan ayı başlasa da, Qəzzada qətillər, bombardmanlar davam edir. Bugün mənim ən güclü müraciətim silahları susturmaqla, Ramazanın ruhuna hörmət etmək və bütün maneələri aradan qaldırmaqdır. Mən humanitar yardımların lazımi sürətdə və lazımi həcmdə çatdırılmasına və bütün girovların dərhal azad edilməsinə çağırıram. Digər bir münaqişə ocağına da nəzər yetirək. Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Rusiyanın Kursk vilayətində 2 yaşayış məntəqəsi atəşə tutulub və nəticədə biri ağır olmaqla 2 nəfər xəsarət alıb. Ağır yaralı həkimlərin səylərinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. Bundan əlavə yaşayış evi və avtomobilə ciddi ziyan dəyib. Ukraynanın isə Odessa və Xarkov vilayətlərinə dron hücumları olub. Odessa vilayəti üzərində şahid tipli 10 ədəd pilotsuz uçuş aparatı vurulub, infrastruktur obyektləri və inzibati binalar zədələnib. Və bir neçə yerdə də yanğın qeydə alınıb. Zərbənin gücündən yaşayış binalarının da şüşələri sınıb. Xarkovda da dron hücumu nəticəsində mülki infrastruktur obyektləri zədələnib. Xəsarət alanlar barədə məlumat yoxdur. Şimali Atlantika Hərbi Alyansı NATO-nun tərkibi daha da genişlənib. Finlandiyanın ardınca İsveçin də dövlət bayrağı ittifaqın mənzil qərargahı qarşısında qaldırılıb. NATO-nun indi daha böyük və daha güclü olduğunu deyən başkatib Jens Stoltenberg bir gün Ukraynanın da alyansa üzv olacağını vurğulayır. Hamımız birimiz üçün, birimiz hamımız üçün. 200 ildən çoxdur yürütdüyü hərbi tərəfsizlik siyasətindən son verən İsveç artıq yeni bir alyansın özvüdür. NATO-ya qoşulmağa qərar verən krallığın dövlət bayrağı bugün təntənəli mərasimlə alyansın Brüsseldəki mənzil qərargahı qarşısında qaldırılıb. Güclü yağışın altında təşkil olunan mərasimi NATO-nun baş katibi Jens Stoltenberg və İsveçin dövlət və hökumət rəsmiləri də izləyiblər. Mərasimdən əvvəl təşkil olunan mətbuat konferansında təsadüfü deyil ki, Ukrayna böhranı diqqət mərkəzində olub. Jens Stoltenberg alyansın qapılarının hər bir ölkəyə açıq olduğunu, bir gün Kiyevində mütləq NATO-ya qoşulacağını vurğulayıb. Ukraynanı gücləndirməyə davam etməli olduqlarını xatırladan Stoltenberg deyib ki, təslim olmaq sülh deyil. Ukrayna NATO üzvlüyünə daha əvvəl heç olmadığı qədər yaxınlaşıb və cəsarətlə öz azadlığı uğrunda vuruşmağa davam edir. Biz onların yanında dayanırıq. Bu müharibəni Rusiya başlattı və Putin bunu bugün də bitirə bilər. Lakin Ukraynanın belə bir seçimi yoxdur. Təslim olmaq sülh deyil. Biz Ukraynanı gücləndirməyə davam etməli və Putinə göstərməliyik ki, o döyüş meydanında istədiyini əldə edə bilməyəcək. O masaya oturmalıdır. Ukraynanı suveren və azad bir ölkə olaraq tanımalıdır. İsveçin baş naziri Ulf Kristersson da Rusiya təhdidi ilə bağlı ayıq sayıq olmağa çağırıb. İkinci dünya müharibəsindən bəri regionumuzda təhlükəsizliklə bağlı bu qədər ciddi vəziyyət olmayıb. Rusiya gələcəkdə də Avro-Atlantik regionun təhlükəsizliyi üçün təhdid olaraq qalacaq. İsveç elə bu xüsusda həm təhlükəsizliyini təmin etmək, həm də təhlükəsizliyə töhfə vermək məqsədi ilə NATO-ya qoşulmaq üçün müraciət edib. But also to provide security. Kristersson nüvə silahlarının ölkəsinə yerləşdirilməsinə hazır olduqlarını, lakin hazırda buna ehtiyac duymadıqlarını bəyan edib. Başnazir İsveçin NATO üzvü olaraq müdafiə xərclərini artıracağını bildirib. Xəzər Əbdüləliyev, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Qlobal çağırışlar, yeni dünyanın qurulması cəhdləri, baş verən savaşlar Amerika Birləşmiş Ştatlarının xarici siyasətində yeni perspektivlərə hesablanan növbəti bir mərhələ. Dünya siyasətinin formalaşması ilə bağlı yeni strategiyaların hazırlanmasına başlayan Amerika Birləşmiş Ştatları hansı bölgəyə əl qoyursa, oranı toz dumanda boğur. Rəsmi Vaşinqtonun daxil olduğu regionlarda münaqişə, xaos illərlə davam edir və okeanın o tayından bu tayına xarici siyasət yürüdən ölkə bölgələrə ancaq fəsad, müharibə qan gətirib. Yaxın Şərq, Əfqanistan, İraq, Liviya, Suriya. Bu ölkələrin hər birində ABŞ-nin dağıdıcı izi aydın görünür. Həmin iz nəinki xalqlara, bütövlükdə bəşəriyyətə qarşı yönələn təhlükə mənbəyi olaraq qalmaqdadır.
ABŞ dırnaqarası değerler vasitəsilə manipulasiya edərək ölkələrin ərazilərini işğal etməyə sınaqdan keçirib və nəticə dırnaqarası uğurlu alınıb. Söhbət ölkələrin milli sərvəti olan karbohidrogen ehtiyatlarına, eyni zamanda əhali ehtiyatlarına nəzarəti tam ələ keçirməkdən gedir. Ne kadar çok insan ölse, ne kadar çok bomba, dron, raket, silah, sursat satılsa, siyasetçiler ve silah istehsalçıları kazanç götürecek. Onlar çok büyük meblağlar kazanırlar. Hesab edirəm ki, müharibədən öldürerek kazanç elde etmek, ölümden ve dağıtmaqdan kazanç elde etmek mənəviyyatsızlığın pik nöqtəsidir. Dünyanın müxtəlif bölgələrində hərbi qarşı durma həyata keçirən Amerika sonda öz müttəfiqlərini taleyin ümidinə buraxır, geri çəkilir. Bu ssenari Əfqanistanda hakimiyyətin Talibana verilməsi faktı üzərindən dünyaya yaxşı tanışdır. Washington has failed. Washington Ukraynanı hərbi sursatlarla təmin etməklə uğursuzluğa uğradı. 20 il ərzində Əfqanistanda yerləşən və ən çətin anda öz müttəfiqlərini tərk edən Amerika Birləşmiş Ştatları silahlı qüvvələrinin nümunəsində Amerikanın öz müttəfiqlərinə qarşı münasibətini açıq şəkildə görə bilərik. Amerika Birləşmiş Ştatları öz müttəfiqlərini saya saymır. Onlarla kifayət qədər sıx əməkdaşlıq etmir. Bugün ABŞ bənzər aqibətlə Ukraynanı üzləşdirmək niyyətindədir. Vaxtı ilə rəsmi Kiyevə vədlər verib, onu Rusiya ilə qarşı durmaya sövq edən ABŞ-nin indi hərbi dəstəkdən yayınmağa cəhd etməsi bu dövlətin əsl simasını bir daha nümayiş etdirir. İndi dırnaqarası müttəfiqlər Ukraynanın parçalanması ssenarisini həyata keçirir. Görünən odur ki, sonda yaranan vəziyyətə görə Ukrayna hakimiyyəti ittiham olunacaq. Trump Amerika Birləşmiş Ştatları prezident seçkilərində qalib gəlsə, Ukraynaya bir sent də hərbi yardım etməyəcək. Hərbi yardımı dayandırmaq müharibəni dayandırmağa kömək edəcək. Amerika pul verməsə, o zaman bu müharibəni tək Avropalılar maliyyələşdirə bilməyəcəklər. ABŞ Ukrayna məsələsində gizli sövdələşmələrə getməyə hazırdır. Çünki ona lazım olanı artıq əldə edib. Ukrayna kimi qurbanlar isə dünən olub, bugün var və sabah da olacaq. David Nuraşvili, Zaur Hüseynov, Orxan Qaybov, Astara Xəbər. Çinin ali qanunverici orqanı olan Xalq Nümayəndələri Yığıncağının martın 5-də işə başlayan ilk sessiyası bugün başa çatıb. Sessiyanın yekun iclasında hökumətin hesabatı və iş planı, ölkənin 2024-cü il üçün sosial-iqtisadi inkişaf planı, dövlət büdcəsi təsdiqlənib. Bundan əlavə, Dövlət Şurası haqqında əsas qanuna düzəliş edilib. Yığıncağın daimi komitəsinin, Ali Xalq Məhkəməsinin, Ali Xalq Prokurorluğunun hesabatları dinlənilib. Onu da qeyd eləyək ki, Çin Xalq Nümayəndələri Yığıncağı dövlət hakimiyyətinin ali orqanı olmaqla qanunverici funksiyaları həyata keçirir və ölkə həyatının mühüm sahələrinə dair qərarlar qəbul edir. Əli hər yerdən üzülən Fransa prezidentinin siyasi xətti rəsmi Parislə bərabər elə özünü də uçuruma aparır. Makronuna bəslədiyi nifrət Natavanın heykəlinə qədər uzandı. Makronizm xəstəliyinə yoluxan fransız demokratların elə fransız sayağı etnosidinin arxasına gəldikdə isə əlbəttə ki, dırnaq arası erməni sevgisi dayanır. Hələ 1-ci Qarabağ müharibəsində ermənilərin işğalı zamanı Üzeyir Hacıbəyli, Bülbül və Natavan heykəlləri güllavarına məruz qalmışdı. Hayları o zaman Azərbaycan mədəniyyətinə qarşı beynəlxalq miqyasda müqayisəsi olmayan dərəcədə soyqırımlar törətdilər. Oxşar vandallıq bugün də davam edir. Özünü ermənidən çox erməni kimi göstərən Yelisey sarayının başbilənləri tərəfindən. Natavan heykəlini güllələyən ermənilərin Azərbaycana qarşı həyata keçirdikləri etnosid Fransada fransızlar tərəfindən törədildi. Bu vandallığın əsas səbəbi isə Fransanı əsir alan dırnaqarası erməni sevgisidir. Evian Lebön şəhərində Natavan heykəlinə qarşı vandallığın arxasında bir neçə qaranlıq məqam da var. Bunlardan birincisi Fransada son zamanlar hökm sürən şovinizm, ksenofobiya və digər mədəniyyətlərə qarşı aparılan barbarlıqdır. Fransa bu siyasətini həm ölkə daxili, həm də ölkə xaricində həyata keçirir. Ölkə daxilində miqrantlara, xüsusilə müsəlmanlara qarşı iqtisadi yanaşma dövlət səviyyəsinə yüksəlib. Qeyri-fransızların ənənələrindən tutmuş, həyat tərzinə qədər hər şeyə müdaxilə edir. Digər səbəb isə Fransa hakimiyyətinin Azərbaycana qarşı düşmən mövqeyi sərgiləməsidir ki, makronizm xəstəliyindən əziyyət çəkən mədə yoraları bugün mədəniyyətimizi hədəfə çevirib.
Macron hakimiyyətin Azərbaycana qarşı əsasız təzyiq siyasəti yürütdüyü heç kim məsir deyil. Rəsmi Bakının milli maraqlara əsaslanan siyasəti Fransanın Cənubi Qafqazda mövqelərinin zəifləməsinə səbəb olub. Bununla yanaşı, Afrikada Fransa müstəmləkəsində olmuş xalqlar Azərbaycanı xilaskar olaraq görür. Son dövrlər Bakıda təşkil edilən neokolonizmə qarşı beynəlxalq konferanslar bunun əyani nümunəsidir. Bütün hallarda müxtəlif bəhanələrlə Cənubi Qafqaza yerləşməyə cəhd edən Macron hakimiyyəti hər dəfə iflasa uğruyur. Hakimiyyətə gəldiyi gündən həm ölkəsinin, həm də özünün imicini ayaqlar altına atan Macron görünür bütün mənəviyyatsız davranışlara əl atmaqdan çəkinmir. Natavan heykəlinə qarşı həyata keçirilən bu vandallıq da elə Macronun təfəkkürünün, mənəviyyatının ayaqlar altında olmasını bir daha təsdiqləyir. Kamil Eldaroğlu, ATV Xəbər. Devam edirik. Haiti'nin paytaxtı Port-au-Prince'də vəziyyət gərgin olaraq qalır. Yenidən artan etirazlar fonunda silahlı dəstələr eyni vaxtda bir neçə hökumət binasına, o cümlədən Prezident Sarayına və ölkənin Qərb Departamentinin polis qərargahına hücum ediblər. Cinayətkarlarla polis arasında şiddətli döyüşlər nəticəsində yüzlərlə sakin yaşayış yerindən qaçıb, toqquşmalar zamanı ona yaxın qiyamçının öldürüldüyü bildirilir. Hakimiyyət baş verən qarşı durmaya görə paytaxtda fövqəladə vəziyyətin müddətini bir ay uzatmaq qərarına gəlib və təhlükəsizliklə bağlı vəziyyətin ağır olması səbəbindən Avropa İttifaqının nümayəndələri Almaniyanın Haiti'deki səfiri ilə birlikdə ölkəni tərk ediblər. Eyni zamanda Amerika Birləşmiş Ştatları ordusu Amerika səfirliyinin bəzi personalını hava yolu ilə təxliyə edib və diplomatik korpusu təhlükəsizliyi gücləndirib. Bugün Karib icması Yamaykada Haiti'deki vəziyyətlə bağlı tərəfdaş dövlətlərin iclasını keçirəcək. İstanbulda boya fabrikında güclü yanğın baş verib. Tuzla rayonu ilə Kocaeli vilayətinin kəsişdiyi ərazidə qeydə alınan hadisə səbəbindən ətrafa qatı duman yayılıb. İşçilər öncə yanğına müdaxilə etməyə çalışıblar, amma yanğın qısa bir müddətdə bütün fabrikə əhatə eləyib. Kimyəvi maddələr yandığı üçün fabrikda partlayışlar da qeydə alınıb. Hadisə yerinə çoxlu sayda yanğın söndürmə briqadaları göndərilib. Yanğın qısa zamanda söndürülüb və anbarlara ciddi ziyan dəyib. Fabrik yararsız hala düşüb. Davam edirik. Alp dağlarında itkin düşən xizəkçilərin 5-inin cəsədi tapılıb. Əlaqədar qurumlar taleyi məlum olmayan 6-cı xizəkçinin axtarışlarını davam edir. Bölgədə müşahidə olunan əlverişsiz hava şəraiti dəniz səviyyəsindən 3700 metr hündürlükdəki axtarış prosesinə mane olur və güclü külək eyni zamanda qarla əlaqədar axtarış xilas etmə işlərinə helikopterləri cəlb etmək mümkün deyil. Xizəkçilərin ölümünə də elə kəskin hava şəraitinin səbəb olduğu ehtimal olunur. Onların itkin düşdüyü ərazidə qar uçqunu riskinin zəif olduğu deyilir. Sidney'dən Yeni Zelandiyanın Auckland şəhərinə uçan sərnişin təyyarəsinin hava boşluğu zonasına düşməsi fəsad yaradıb. Laynerin yüksək hündürlükdən sürətlə aşağı inməsi nəticəsində aralarında ekipaj üzvləri də olmaqla 50 nəfər xəsarət alıb və onlardan ondan çoxu xəstəxanaya yerləşdirilib. Bir nəfərin vəziyyəti ağır qiymətləndirilir. Çilinin LATAM Hava Yolları şirkətinə məxsus təyyarə havalimanına inən kimi əraziyə ondan çox təcili yardım briqadası cəlb olunub. Fransanın cənubunda Monika qasırğası daşqına səbəb olub. Təbii fəlakətin ən çox qar departamenti ziyan çəkib. Daşqın nəticəsində 3 nəfər ölüb, ikisi az yaşlı olmaqla 4 adam itkin düşüb. Bildirilir ki, ölən və itkin düşənlər su basmış körpüləri keçməyə cəhd edən şəxslərdir. Monika qasırğası ilə əlaqədar Fransanın cənubunda narıncı həyəcan səviyyəsi elan olunub. İndoneziyanın qərbi Sumatra vilayətində daşqın və torpaq sürüşmələri nəticəsində həlak olanların sayı artıb. Son məlumatlara görə təbii fəlakət azı 26 nəfərin həyatına son qoyub. İtkin düşən 11 nəfərin taleyi bəlli deyil. 40 mindən çox ev su altında qalıb. 10 minlərlə sakin daha təhlükəsiz ərazilərə təxliyə olunub. Körpülərin dağılması və yolların yararsız vəziyyətə düşməsi xilas etmə işlərini bir qədər də çətinləşdirib və ümumiyyətlə güclü sel 13 yolu dağıdıb, 26 körpü, 45 məscid və 20-dən çox məktəbə ciddi ziyan vurub. Və hörmətli tamaşaçılar, bugün 11 ayın sultanı Ramazanın ilk günüdür. Martın 10-undan 11-inə keçən gecənin səhəri milyonlarla insanı oruç tutub. Və bir qədər bundan əvvəl ilk günün iftarı da açılıb. Müsəlman dünyasının müqəddəs ayı hesab olunan Ramazanın bir çox fəzilətləri var. Birlikdə izləyək, sujetimiz də var. Allahu Ekber, Allahu Ekber.
10'undan 11'inə keçən gecədəyik. Bütün müsəlman dünyası məhz bu anı gözləyir. Və budur, qəməri ayın başlanğıcı və sonu hilalın görünməsi ilə Ramazan ayı daxil olur. Əşhədu an la ilahə Aydan əzəmətli bir ay yoxdur. 11 ayın sultanıdır Ramazan. Allahın nəzdində olan ən bərəkətli ay sayılır. Gündüzləri gündüzlərin, gecələri gecələrin, saatları saatların ən yaxşısı sayılır. Allahın rəhmətinin dolub daşdığı bir aydır Ramazan ayı. Bu ayda Allah bəşəriyyətə ən böyük hədiyyəsini Quran-ı Kərimi bəxş edib, həm də Qədir gecəsi də bu aya təsadüf edir. Həm də bu ayın fəzilələri olduqca çoxdur. Ramazan ayı girdiği zaman, daxil olduğu zaman Allah Celle Celaluhu mələklərə əmr edər ki, cənnətin qapılarını açın və eyni zamanda cəhənnəmin qapılarını bağlayın. Bu da o deməkdir ki, biz Ramazan ayına girərkən, daxil olarkən ayı gözəl dəyərləndirəriksə, Rəbbimiz bizi bağışladığı qullardan onlar cənnətinə salar və cəhənnəm ateşindən xilas edər. Və eyni zamanda Allah Resulü buyurur ki, Ramazan ayı daxil olarkən şeytanlar zəncirlərə vururlar ta Ramazan bitən vaxta qədər. İlahi, bu ayda tutduğum orucu həqiqi oruc tutanların orucundan, gecələr oyaq qalmaqla etdiyim ibadətləri əsl gecə ibadətçilərinin ibadətlərindən qərar ver. Məni bu ayda qəfillərin getdiyi yuxudan uzaq et. Bu ayda günahlarımdan keç. Ey aləmlərin tanrısı, məni bağışla. Ey günahkarları bağışlayan. Ramazan ayının ilk səhur duasıdır. Bu ayda tutulan oruc İslamın 5 vacib şərtlərindən biridir. Əlbəttə ki, bunun da öz qayda qanunları var. Bu ayda insanlar oruc tutmaq vasitəsilə dediyimiz kimi həm bir fiziki sağlamlıq əldə edirlər, fizioloji olaraq təmizlənirlər. Allah Resulü buyurur ki, sumu təsuhu, oruc tutun, sağlam olun. Biz bu qısa hədisə, amma mənası çox böyük olan hədisə riayət etdiyimiz zaman görürük ki, oruc tutmaq vasitəsilə eyni zamanda insan bir sağlamlıq əldə etmiş olur. Təbii ki, biz niyyətimizi düzgün qurmalıyıq, arıqlamaq niyyətinə oruc tutmamalıyıq və yaxud sadəcə sağlamlıq əldə edim deyə oruc tutmamalıyıq. Amma Allahın əmri olduğu üçün oruc tutduğumuz zaman işin bir tərəfində də insan sağlamlıq əldə etmiş olur. Birlik bərabərlik ayı olan Ramazanda sahur iftar süfrələri açılır. İnsanlar sədəqə verir, bir-birinə maddi mənəvi dəstək olurlar. Bu ayın vacib şərtlərindən biri olan oruc tutmaq da sağlamlıq baxımından əhəmiyyətlidir. Dövrü müddət ərzində ac qalındığından bədənin müvazinətini itirməməsi, immun sisteminin güclü qalması və aşağı düşməməsi üçün ilkin sahur zamanı qidalanmaya diqqət yetirməlidir. Qidalanma zamanı kalorili və az qədər də olsa karbohidrat yüklü qidalanmaq və zülal tərkibli qidalanmaq tövsiyə olunur. Yumurtalardan istifadə edə bilərlər, zülal tərkibi çoxdur deyənə. Bol-bol su içmək lazımdır. İftar zamanlarında, yəni orucun açıldığı zamanlarda daha çox mədə sistemini, insan mədə bağırsaq sistemini daha çox yükləməyə meyil göstərməməlidir. Əlbəttə, müqəddəs Ramazan ayında insanlara tövsiyə olunan xeyir əməllər yalnız oruç tutmaqla məhdud deyil. Bu ayda birinin digərinə qarşı sülh, mərhəmət və şəfqətlə yanaşması vacibdir. Ayşən Cümşudova, Nuran Ələkbərli, ASTV Xəbər. Davam edirik. İçməli su qıtlığı dünyanın qlobal problemlərindən daha biri. BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransında müzakirə mövzularından biri də elə içməli su məsələsidir. Və nəzərə alsaq ki, Azərbaycan da su ehtiyatlarına qənaət mövzusunda bir çarələr axtarır. Elə sıradakı sujetimiz də ölkəmizə tətbiq olunan həll yollarından danışmağa çalışırıq. Azərbaycan Respublikası su ehtiyatları illik 32 kub kilometrdir. Lakin bugünkü ölçmələr göstərir ki, su ehtiyatlarımızın miqdarı hətta 20 kub kilometrdən də aşağıdır.
yəni qarşısı alınmazsa su qıtlığı yarana bilər. Hətta 2040-cı ilə də mövcud su ehtiyatlarının hər biri tükənə bilər. Yarana biləcək ekoloji fəlakətin qarşısını almaq üçün itkiyə gedən suyu minimuma indirmək lazım gəlirdi. Təbliğat daha real üsul kimi göründüyündən bir müddət öncə Ekologiya və Təbii Sərvətlər Nazirliyi Dövlət Su Ehtiyatları Agentliyi eləcə də İdeya İctimai Birliyinin birgə təşəbbüsü ilə bir damcı layihəsinin tətbiqinə başlandı. Hədəf elə kiçik yaş qruplarına sudan düzgün istifadənin təşviqi idi. İlkin olaraq Bakı şəhəri və ətraf ərazilərdə fəaliyyət göstərən ümumi təhsil müəssisəsinin şagirdləri ilə təlimlər, seminarlar həyata keçirdik və 3 mərhələnin yekununda onlarla bir sorğu təşkil etdi. Sorğu nəticəsində həqiqətən də nə dərəcədə əhəmiyyətli olduğunu bir daha şahid olduq. 4-cü mərhələdə artıq Bakı şəhəri və ətraf ərazilərindən deyil, ümumilikdə Respublikanı əhatə edəcək sayda bütün bölgələrdə, regionlarda fəaliyyət göstərən ümumi təhsil müəssisəsinin şagirdləri ilə bir damcı layihəsi haqqında görüşdə təşkil etmək istəyirik. İçməli suya qənaət etmənin vacibliyini daha geniş auditoriyaya çatdırmaq üçün reklam banderlərinin asılması eləcə də sosial çarxların hazırlanması da öz yerində. Bu arada Xəzərin suyunun şirinləşdirilməsi də bu yöndə əsas istiqamətlərdəndir. Bu ilin yayında 5 şirkət dəniz suyunun şirinləşdirilməsi zavodunun tikintisi ilə bağlı təkliflərini verəcək. Pilot layihənin əhəmiyyətinə gəlincə, bu bizə ikili xeyir gətirəcək. Əlbəttə ki, bəzi mütəxəssislər düşünürlər ki, burada suyun qiyməti bir qədər baha ola bilər. Lakin bu fikirlərlə razılaşmaq olmaz. Çünki əgər biz daşınmanı da nəzərə alsaq, mən tam qətiyyətlə deyərdim ki, Xəzər suyu kifayət qədər ucuz başa gələcək. Çünki Abşeron yarımadasında ümumiyyətlə kənd təsərrüfatı suları yoxdur. Yəni bizim deməli bu yaşadığımız rayona gələn sular hamısı içməli sulardır. Bunlar uzaq məsafələrdən gətirilir. Bunlar uzaq məsafələrdən daşınan zaman əlavə xərclər yaranır. Layihənin Sumqayıt şəhərində həyata keçirilməsi planlaşdırılır. Suyun duzsuzlaşdırılması qurğusunun istehsal gücü ildə 100 milyon kubmetr su təşkil edəcək. Nəzərə alsaq ki, içməli su daha çox suvarma sahələrində itkiyə gedir, Xəzər suyunun suvarılmada istifadəsi ilə bunun bir qədər qarşısını almaq mümkün olacaq. Ekspertlər hesab edir ki, belə qənaətlə mövcud su ehtiyatlarından hələ 10 illərlə istifadə mümkündür. Yəni proqnozlar ürək açandı. Paytaxtda kənddən şəhərə bayram yarmarkası təşkil olunub və yarmarkada ölkənin müxtəlif bölgələrindən gələn 50-dən çox fermer alıcılara müxtəlif çeşiddə kənd təsərrüfatı və qida məhsulları təklif eləyir. Kənddən şəhərə yarmarkasındayıq. Çeşid çox, qiymətlər münasib. Bayram qabağı olduğu üçün yarmarkada alıcı sayı da kifayət qədərdir. Novruz bayramı ilə əlaqədar alıcıların ən çox maraq göstərdiyi məhsullardan biri də çərəzlər və quru meyvələrdir və bunlar fərqli-fərqli bölgələrimizdən gəlməkdədir. Məsələn, elə birinci sırada olan məhsullarımız Ordubaddan gəlməkdədir, ikinci sırada olan məhsullarımız Qəbələdən gəlməkdədir, üçüncü sırada olan məhsullarımız isə Zaqatalanadan gəlməkdədir. Bax, bu şirin quru meyvələri isə Qubadan gəlib. Rəyini soruşduğumuz satıcılar vəziyyətdən razılıq etdilər. Qiymətlərə gəlincə isə. Bu məhsullardır. Burada armudlar, 2 sürü armudlar var, almalar var. Bunlar hamısı öz məhsullarımızdır, yerli məhsullardır. Burada elə mallar var ki, qiymətindən, məsələn, yazılan qiymətdən bir 20-30 qəpik aşağı istəyən olanına verir. Yəni, müştərinin xətrinə dəymir. Deyəndə, məsələn, orada 1.60-dır, 1.50-yə dürük götür. Balmal, bu qızıl əhməd də var. Bunlar qızıl əhməddir. Qızıl əhmədlər var, 2 manata 1 manata 50 qəpik qədər veririk. Yaxşıdır, alıcı qüvvəsi pis deyil. Qiymətlər də yəni hər qiymətə var da, gözəlim, 5-dən başlayır pendirlərimiz, şor 3-dən başlayır, sonra canım sədəsin. Yəni süd 1.20-yədir, yəni rayonda elə, rayon qiymətdən yəni qoyuruq. Məhsullarımızın haradasa 60-70% özümüz hazırlayırıq. Yəni biz birinci əldir də, biz də belə deyək də, Lora dildə. Haradan gəlir, baxın. İsmaillidən gətirmişik çoxunu. Hı. Alıcılar da qiymətlərin bazar qiymətlərindən aşağı olduğunu deyir. Amma fərqli düşünənlər də var idi. Ümumi bazar qiymətlər meyvələrə baxıram yaxşıdır, amma ləfələrdə, başqa pollarda biraz qiymətlər bahadır. Amma burada yönlüdür. Və
bəzi şeylər bahadır, bəzi şeylər ucuzdur, amma ki, yəni ortadır, yəni çox da baha demək olmaz. Bir manat 50 qəpik aşağı yuxarı olur deyin, ona görə gəlir bura. Sərf eləyin. Nə alacaqsınız? Qoz, fındıq, badam, nə bilim, lazım olan. Yarmarkada ölkənin müxtəlif bölgələrindən 50-yə yaxın fermer öz məhsulunu alıcılara təklif edir. Bunun üçün fermerlər əvvəlcədən Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin 488-99 çağrı mərkəzi, eləcə də qurumun sosial şəbəkə vasitəsilə qeydiyyatdan keçməlidirlər. Yarmarka ənənəvi ünvanda Nərman Nərmanov rayonu Fətəlixan Xoyskoy küçəsi 5 ünvanında Gəlçik metro stansiyasının yaxınlığında yerləşir və saat 9-dan başlayır, 19:00-dək bütün vətəndaşların xidmətindədir bu yarmarka. Bildirmək istəyirəm ki, yarmarkada 50-dən çox fermer iştirak edir və onlar 100-ə qədər çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirirlər. Martın 9-dan başlayan yarmarka ayın 19-una kimi davam edəcək. Leyla Cavad, Nicat Qasımov, Rəhil Rafiqqızı, ASTV Xəbər. 051-511-1956 ASTV Xəbəri qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Görüşmə ümidi ilə sağ olun.